Camaatın vəziyyəti daha da pisləşəcək. Vallahi elə gündəlik normal kasıb 3 dənə, 4 dənə çörəyi alır. 30 köpükdən biri eləyir 90 köpüyü, amma 40 köpükdən eləyir 1 maya 20 köpüyü. İtiricək əlbəttə. Nəinki o metronun da qalxmağı elə camaata pis, çox pis təsir eləyib. Bir dəqiqə vəziyyət çox gərgindir. Fəhlə sinifinə təsir eləyir. Yaşayış tərzinə təsir edəcək hər halda. İndi işsizliyin bu vaxtında camaat çox şey işsiz vəziyyətdədir, ona görə də biraz çörəyin qalxması. Hər halda çox qalxmaz əlbəttə. Çörəyin qiyməti qalxıb, amma pensiyalar qalxmayıbdır. Ərzaq şeylər, hər şey qalxıb. Amma baxan yoxdur. Çayın bir 100 qramlıq çay 2 manatdır. Bu hara gedir bu? Bu nə almaq olar? Yaşamaqdır bu. Millətin güzaranı görünə vəziyyətdədir. Qalxır elə hər şey qalxır. Prado qalxır, o qalxır. Allah özü köməyimiz olsun. Ağa deyir, sür dəriyə, biz də sürücüyük dəriyə. Deyirlər, bahadır, biz də məcbur olub, bahalıcı. Qara milləti, nə deyirlər, onu da eləyəcəyik. Sü. Camat ətər biz deyirlər. Bizi nə var ki? Narazıyıq, atam, narazıyıq. Pensiyamız 170 manatdır, şəxsən mənim. O 170 manat üz-üzdən şəkər adamım. Dərmənə çatsın, yoxsa... Produkta çatsın. Hər şey bahadır, narazıyıq.